Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin'lə bağlı sensasyon iddia gündəmə gəlib. Putin onu zəhərləməkdə şübhəli hesab etdiyi 1000 nəfəri işdən çıxarıb. İşdən çıxarılanlar arasında aşbaz və camaşırxana işçilərinin də olduğu bildirilir. İddialara əsasən, Rusiya lideri həmin şəxslərin onu zəhərləyə biləcəyindən ehtiyat edib və bu səbəbdən onları işdən uzaqlaşdırmaq qərarına gəlib. Qeyd edək ki, Rusiyanın rəsmi qurumları kütləvi ixtisarlarla bağlı hələlik rəsmi açıqlama yaymayıb.